Amerika Birleşmiş Ştatlarının sabiq prezidenti Donald Trump hakimiyyətdən getdiyi gün həm Çin hakimiyyətinə böyük zərbə vurdu, həm də yeni prezident Joseph Biden'ə mürəkkəb miras qoydu. Belə ki, Trump administrasiyasının son iclaslarından birində keçmiş dövlət katibi Mike Pompeo Çinin Sincan Uyğur Muxtar bölgəsində soyqırımı və insanlığa qarşı cinayətlər törətdiyi qənaətinə gəldiklərini açıqlayıb. Bununla da Çin'e karşı tətbiq edilen sanksiyalar daha da sertleştirildi. Gelirik ki, Büyük Britanya tarafından da Çin'e sanksiya tətbiq edilmesi barədə qərar qəbul olunub. Ağ Ev administrasiyasının global gücə çevrilmək yolunda sürətlə adımlayan Çinlə qarşı durması Amerikanın məcburi əmək və insan haqları pozuntularını Pekinə qarşı istifadə etməsinə səbəb oldu. Bu dəfə Uyğur kartından istifadə etməklə Çinə qarşı tətbiq olunan sanksiyalar daha da gücləndirildi. Xatırladaq ki, Amerika Çinin Xuar bölgəsində insan haqlarının pozulmasında iştirak edən müxtəlif Çin Komünist Partiyası rəsmilərinə və hərbiləşdirilmiş bölmələrə qarşı sanksiyalar tətbiq edib. Doğrudur, Çinin Uyğur türklərinə qarşı insanlıq əleyhinə cinayətlər törətdiyinə dair danılmaz faktlar var. Xüsusilə də məcburi əmək, hökumətin müsəlman azlıqların düşüncələrini islah edərək, mədəni və dini əlaqələrini qıraraq yenidən tərbiyə etmək səylərinin əsas tərkib hissəsidir. Çin hökuməti bölgəni bir kəmər və bir yol təşəbbüsünün ixrac mərkəzinə çevirmək üçün az maaş alan və məcburi işçilərin qarışığı ilə bölgədə istehsalın artırılmasına çalışır. Dünya ticarətinin həcminin təxminən 80% və eyni zamanda dəyər baxımından təxminən 70% dəniz okean yolları vasitəsilə həyata keçirilir ki, təkcə bunun illik 5,3 trilyon dollar həcmi Cənubi Çin dənizi eyni zamanda çox dar bir məsafədə olan Malakka boğazı vasitəsilə həyata keçirilir ki, bu ərazilərdə Amerika Birləşmiş Ştatlarının hərbi qüvvələrinin mövcud olması o yolların Çin üçün ticaret baxımından heç də tam təhlükəsiz olmadığı anlamına gəlir. Çin məhsullarının dünya bazarına çıxarılmasının yeganə və təhlükəsiz yolu bir kəmər bir yol layihəsidir. Belə ki, Çin Xalq Respublikası 2013-cü ildə bir növ özünün təsir gücünü, Mərkəzi Asiya eyni zamanda daha geniş bir əraziyə yaymaq üçün bu layihəni irəli sürmüşdü. Layihənin əsas dayaq mərkəzi isə Sincan vilayətidir. Elə məhz Çinə tətbiq olunan sanksiyalar məsələsinin də kökündə bir kəmər bir yol layihəsi dayanır. Nəinki ABŞ-ın insan hüquqlarının müdafiəsi uğrunda mübarizəsi. Həmin kəmər layihəsi çərçivəsində Çinin mərkəzi və Qərbi Asiyaya dolayısı ilə oradan Avropaya gedəcək ticarət xətti, ticarət yükləri məhz bu ərazilər vasitəsilə daşınacaqdır ki, həmin xəritəyə diqqət yetirsək, məhz bu ərazilərdə Çinin Sincan əyaləti məhz əsas qovşaq rolunu oynayır. Buna görə məhz əgər həmin bölgədə dolayısıyla yarana bilən hər hansı xaotik vəziyyət və qeyri-stabil vəziyyət dolayısıyla Çinin öz ticarət ekspansiyasının qarşısını da almağa səbəb ola bilər. Yeni prezident Joseph Biden'ın Çinə qarşı münasibətlərində müəyyən yumşalmalar gözlənilsə də, ekspertlər hesab edir ki, heç bir fundamental dəyişiklik baş verməyəcək. Çin hakimiyyəti isə Vaşinqtonun Sincan Uyğur Muxtar vilayətində yerli sakinlərin haqlarının pozulması barədə iddiaları rədd edib. Pərvin Muradzadə, Əjdər İbrahimov, ATV Xəbər.